Ümumiyyətlə, film bəstəkarı olmaq böyük məsuliyyət tələb edir. Vaqif Mustafayevin filminin bəstəkarı olmaq iki qat, üç qat böyük məsuliyyət tələb edir. Çünki Vaqif müəllim musiqini çox gözəl bilir. İlk dəfə idi ki, bəstəkar çəkiliş proseslərində də iştirak edirdi. Yəni, diqqətimi çəkən məqamlar var idi. Vaqif müəllim tərəfindən yəni, bu tapşırıqlar verilirdi ki, bəstəkar da iştirak eləsin. Ssenari ilə tanış olub, musiqi prosesinin başlanılmasından əlavə, o hadisələri, o gedişatı bəstəkar gözü ilə görsün. Orada bir maraqlı hərbi hissə səhnəsi oldu. Mis nəfəsli alətlərdən ibarət bir kvintet ifa edirdi. Və həmin musiqi yazılmamışdı öncədən. Orada canlı ifa etməli idilər. Və o musiqi mənim müəllif musiqim deyildi. Yəni, götürülmə musiqi idi. Həmin o ifaçılar o musiqini dəqiqliyi ilə ifa etməkdə çətinlik çəkirdilər. Bu da normal idi. Çünki telefon vasitəsilə, cihaz vasitəsilə dinləmədə bütün o mis nəfəsli alətlərin hamısı dəqiq eşidilmir deyə. Ona görə hər bir ifaçı öz partiyasını dəqiqliyi ilə eşitməyə bilirdi. Normal idi. Təcili mən ora çağırıldım Vaqif müəllim tərəfindən və A4 kağıza qələmlə eşitdiyimi notlaşdırdım elə çəkiliş prosesində. Notlaşdırdım və bütün alətlərə öz not partiyalarımı payladım və elə o musiqi, sanki o musiqi canlı ifa olundu. İstənilən musiqi isə, rejissor tərəfindən istənilən musiqi yeni musiqi idi, amma o yeni musiqi də milli motivlərimizin iştirakı, istifadəsi, milli motivlərin istifadəsi ilə dünya musiqisinə, dünya musiqisi ilə sintez və yaxud dünya musiqisinə bir yeni inteqrasiya, yəni bir yeni baxış tələb olunurdu rejissor tərəfindən. Hesab edirəm ki, uğurlu alındı.